Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmişsiniz. Bugün sizlərlə belə bir yaxalıq hazırlayacaq. Ön hissədən açılıb bağlanır. Bildiyiniz kimi qış fəslidir. Düşündüm ki, şərf taxmaq istəməyən xanımlarımız üçün belə bir video hazırlamaq yararlı olar. Çox istidir, çünki xəzdəndir və bu broşları da özümüz hazırlayacaq. Əgər siz də istəsəniz, belə bir yaxalığınız olsun, buyurub videomuzu izləyə bilərsiniz. Bunun üçün bizə bir ədəd xəz kant lazım olacaq boyunluq hissə üçün. Uzunluğu 54 cm, eni isə 12 cm. Sonra astar parça lazım olacaq yaxalığın altından tikmək üçün. Parçanı kəsərkən kənarlardan 1-2 cm artıq kəsin ki, belə tikəci içəri qatdalayıb, ona görə biraz artıq kəsin. Daha sonra yaxalığımızı bağlamaq üçün belə knopka düymələr lazım olacaq. Bu formada satılır. Və xrustal muncuqlar lazım olacaq. Boz və qara rəngdə və 2 ədəd belə böyük qaş lazım olacaq. Biz bu muncuqlardan bu formada bir broş tikəcəyik yaxalığımızın ön hissəsindən belə künclərdən yapışdırmaq üçün. Yapışdıra da bilərsiniz, tikə də bilərsiniz. Yəni bu formada qoyacaq. Və belə muncuqlar, bir ədəd qara fetr lazım olacaq. Bir ədəd alsa sizdə artıq qalacaq. Yəni bunun üzərində tikib kəsəcəyik. Və bir ədəd qara iynə sap. İndi isə əvvəlcə broşumuzu tikməyə başlayırıq. Qaşı aldıqda baxın ki, altlıq hissədə belə keçirtməyə, iynə keçirtməyə yerlər olmalıdır. Mərkəz hissəyə öncə qaşımızı yerləşdiririk. İki ədəd muncuq götürürük. Əvvəlcə bozlardan istifadə edəcəyik. İynəni sapdan, parçadan keçirdirik. Lakin bu tərəfdən çıxardanda iki muncuğun ortasından çıxardım. Sonra bu ikinci qaşdan, daha doğrusu muncuqdan keçirdim. Hər dəfə ipə 2 muncuq keçirdəcək. Bir də göstərəcəm. Hər dəfə 2 muncuq. Yenə bu formada keçirdirik. Parçaya iynəni salırıq. Çıxardanda yenə son 2 muncuğun ortasından. Son 2 muncuğun ortasından. Çıxardıb sonuncu muncuğun içindən keçirdirik. Son 2 ədəd muncuq yerimiz qalıb. Bura yerləşdirəcəyik onları da. Sonuncu muncuğu tikərkən içindən keçirdim. O biri, yəni başlanğıc muncuğunu da içindən keçirdirik. Və bir cərgəni tamamlamış oluruq. İndi isə qara xrustal muncuqlara keçəcəyik. Onları da eyni bu qaydada 2 ədəd götürüb. Geri qayıdıb, yəni istəsəz belə də tikə bilərsiniz.
parçadan keçirdi. Daha sonra ikisinin ortasından çıxardıb sonuncu muncuğun içindən keçirdirik. Və sonra yenə iki xrustal muncuq götürəcəyik. Və yaxud da istəsəniz heç iğnəni çıxartmadan elə birbaşa belə parçadan keçirdə bilərsiniz, lakin çıxardanda nəzərə alın ki, ikisinin ortasına düşsün bu ip. Yenə son muncuqdan keçirdirik. Götürəndə hər dəfə iki muncuq götürüb eyni qaydada bu cərgəni də tamamlayacaq. Və məndə sonuncu olaraq bir muncuğa yer qaldı. İndi onu da göstərəcəm. Yenə bir ədəd keçirdəcəm, yəni bir muncuqluq yer qalıb çünki. O keçirdiyini də sonuncu başlanğıcdan keçirdəcək. İndi isə artıq qalan yerləri kəsirik. Formada 2 ədəd broşumuz oldu. Yəni, yaxalıqdan əlavə bunu istədiyiniz bir paltarın da ön hissəsinə tikə bilərsiniz. Biz yaxalığı yerləşdirəcəyik bu dəfə. Yaxalığımızın künc hissələrinə yerləşdirəcəyik. Bir neçə yerdən tiksəniz kifayətdir. Digərini də eyni qaydada, eyni simmetriyə ilə tikəcəyik. Yəni, belə qoyun, daha sonra yerləşdirin. Eyni uzaqlıqda olsun. Yaxalığın alt hissəsini tikmək üçün bu formada parçanı əvvəlcə qatdalayırıq. Xəzi də bir az qatdalayın ki, ikisi də içərdə belə bu formada qalsın, içərdən qatdalansın. İndi isə tikə bilərik. Tikişi parçanın bu hissəsindən yox, yan hissədən keçirdin. İğnəni yalnız yan hissələr, yəni buradan deyil, tamamilə yan tərəfdən. Formada keçirdirik. Yenə eyni formada. Bir də göstərim. Buradan yox. Belə yandan çıxardın ki, o zaman tikişin izi itir. Yəni, tiki əllə tikildiyi bilinmir. Yaxalığın bütün tərəflərini eyni formada tikdim. Və tikiş izi yoxdur. Kənar hissələrdə. İndi isə düyməmizi tikə bilərik.
Mən hər iki tərəfə eyni simmetriya ilə düymələri tikdim. Və yaxalığımız tam hazırdır. Sağ olun, növbəti videolarda görüşənə dək kanalımıza abunə olmağı unutmayın.